Daxili İşlər orqanları tərəfindən narkotik maddələrin dövriyyəsi və satışı ilə məşğul olan şəxslərin ifşa olunaraq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Keçirilən əməliyyat tədbirləri nəticəsində daha bir nəfər narkotik vasitə satarkən saxlanılıb. Siyəzən rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində narkotik maddələrin dövriyyəsi və satışı ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunmuş 31 yaşlı Sabir Məhərrəmov saxlanılıb. Rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Sabir Məhərrəmov saxlanılmış. Onun üzərinə baxış keçirilən zaman üzərindən 11 ədəd hücumda narkotik vasitə heroin aşkar olaraq götürülmüşdür. Sabir Məhərrəmov dindirilmə zamanı narkotik maddələrin ona məxsus olduğunu və rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Əvvəllər narkotik satışına görə 2016-cı ildə həbs alınmışam, 2019-cu ildə çıxmışam. Ayın biri Sezan və polis əməkdaşları mənə yaxınlaşıb üstümə baxış keçirən zaman üstümdən 11 hücumda olan narkotik vasitə olan heroin çıxmışdır. Faktla bağlı Siyəzən rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Hürü Əliyeva, Emin Vaqifoğlu, Space, Siyəzən.